Salam dostlar, kanalımıza hoş geldiniz. Sizə pulumu halal etmirəm. Tolikin avtomobilini vurdular. Prodüser Tarix Əliyev Xalq Sığortadan şikayet edib. Xəbər verir ki, Tolik Instagramda video paylaşarak avtomobilini vuran şəxsin icbari sığortaya zəng etdiyini, şirkətin nümayəndəsinin hadisə yerinə gec gəldiyini deyib. Bugün avtomobilim vurdular. Qardaş icbari sığortaya zəng etdi. Zəng edəndən yarım saat sonra yenə zəng edib. Bizdən ikinci dəfə ünvan soruşublar. Deməli, 2 saat gözləyirdik ki, icbari sığortanın nümayəndəsi gələcək. Sənədləşmə işi aparılacaq ki, mənə 500 manat pul verilsin. Niyə insanlar bu qədər incidirsiniz? Mənim pulum var, avtomobilimi özüm təmir etdirəcəm. Bəs kasıb insanlar sizə qışda soyuqda niyə gözləməlidirlər? Sizə pulumu halal etmirəm. İnsanlara qarşı haqsızlıq edirsiniz. Amma maşınımı vurana halallıq edirəm.